Hər birinizi xoş gördük, əziz xanımlar. Sizinlə məşhur Napoleon tortunun reseptini bölüşürəm. Onu qeyd edim ilk öncə. Dəfələrlə bişirdiyim sınanmış reseptdir, xanımlar. 4 xrustal stəkan yarım un lazımdır bizə. Ələkdən keçirdirik təmiz bir qaba. Və Napoleon üçün digər bütün ərzaqlar, xəmir üçün lazım olan ərzaqlar, mütləq soyuducudan çıxmış soyuq ərzaqlar olmalıdır, xanımlar. Ev temperaturunda olmamalıdır. 250 qram ölçüdə kərə və ya margarin yağını sürtgəcin iri gözündən keçirdirik. İstəsəniz sürtgəci də əvvəlcədən, yarım saat, 1 saat əvvəldən soyuducuya qoya bilərsiniz ki, o da soyuq olsun dəmirləri. 1 paket vanil əlavə edirik üzərindən və umac edər kimi bir qədər əlimizlə oxalayırıq xəmiri xanımlar. Yoğurmaq olmaz. Napoleonun xəmiri qətiyyən yoğurulmur. Ortasında yer açırıq bir qədər. Ayrı bir qabda bir yumurta, bir xrustal stəkan su və bir xörək qaşığı sirkəni yaxşıca qarışdırırıq. Bütün bu ərzaqlarda xanımlar soyuq olmalıdır. Yaxşıca qarışdırdıqdan sonra 1-2 dəqiqə ərzində xəmirin ortasında ayırdığımız yerə bu qarışımı əlavə edirik və xəmiri bir yerə toparlayaraq 4-5 dəqiqə ərzində xəmir əmələ gətiririk bizə lazım olan həcmdə, bizə lazım olan formada xanımlar. Baxın, eyni ilə göstərdiyim kimi yoğurmaq olmaz. Sadəcə qıraqlardan orta hissəyə gətirərək xəmir hazırlanır. Gördüyünüz şəkildə xanımlar xəmiri toplayırıq, toparlayırıq bir yerə. Xəmir hazır olduqdan sonra istəsəniz bir gecə əvvəldən gecə hazırlayıb səhərəcəndə soyuducuda saxlaya bilərsiniz. Buzluğunda yox xanımlar, soyuducu bölməsində. İstəsəniz 2-3 saat da kifayət edir. Ən azı tələsirsinizsə heç olmasa 1 saat mütləq soyuducuda qalmalıdır xanımlar. Soyuducuda saxlamadan Napoleon xəmirini hazırlamaq olmaz. Keçirik kreminin hazırlanmasına. Bunun üçün bizə 3 ədəd yumurta, 1 xrustal stəkan şəkər tozu, 2 xörək qaşığı un, 2 xörək qaşığı kraxmal lazımdır. Qarğıdalı nişastası da ola bilər. Kraxmal yəni nişasta. Buğda nişastası da ola bilər. Kraxmalınız yoxdursa onu da un ilə əvəz edə bilərsiniz. Yəni 4 xörək qaşığı un əlavə edə bilərsiniz. Bunları yaxşıca qarışdırırıq. Daha sonra bizə 3 stəkan süd lazımdır. 3 stəkan südü mən 3 hissəyə ayıraraq yavaş-yavaş əlavə edirəm və bu kremi zavarnay krem adlanır. Elə qarışdırmaq lazımdır ki, qətiyyən topa qalmamalıdır. Həlim məhlul alınmalıdır xanımlar. Onu da qeyd edim ki, krem üçün, istər yağlı krem üçün, istər zavarnay krem üçün mütləq bütün ərzaqlar soyuq olmamalıdır. Otaq temperaturunda olmalıdır. Və qazın üzərində çox zəif vam odda durmadan qarışdıraraq qatı məhlul alınacağını hazırlayırıq. Gür odda bişirsəniz dibi yapışacaq, krem yaxşı olmayacaq. Və bişirdikdən sonra gördük ki, artıq qaynamağa başlayır, altını söndürmək lazımdır. Gördüyünüz qatılıqda olur və yaxud göstərdiyim qatılıqda qoyuruq bir kənara, mütləq soyumalıdır. İlıq və isti halda işlətmək olmaz, krem çürüyəcək. 250 qram kərə və ya margarin yağını ağrancaya dək çalırıq. Mikserin gür xodunda 1-2 dəqiqə xanımlar, 2-3 dəqiqə daha doğrusu. Daha sonra qatılaşdırılmış südü, yəni skuşonkanı hissə-hissə kərə yağının üzərindən əlavə edib yenə qarışdırırıq 1-2 dəqiqə və zavarnoy tam soyumuş zavarnoy kremi də hamısını birdən tökmək olmaz. Krem çürüyə bilər. Onu da qaşıq-qaşıq əlavə edərək kremi hazırlayırıq. Və xəmiri soyuducudan çıxardırıq. 10 kündəyə böldüm mən. Siz istədiyiniz qədər kündəyə ayıra bilərsiniz. Kiçik edəcəksinizsə kiçik-kiçik kündələr edin. Böyük edəcəksinizsə bir qədər böyük kündələr edin. Mən lazım olan ölçüdə, ölçüyə uyğun 26 santim ölçüdə xanımlar xəmiri yayıram yaxşıca. Oxlov vasitəsilə dəzgahın üzərinə unlamaq lazımdır, yoxsa xəmir yapışır, yaymaq olmur. Və kündənin üzərinə də un əlavə etdim ki, rahat yayım, yoxsa oxlov yapışırdı. Və soba listini təkcə bircə dəfə, ilk dəfə yuxanı qoyduqda unluyuruq bir azca. Gördüyünüz kimi, daha sonra əlavə etmirik. Və yuxanı yerləşdirirəm xanımlar bura. Mənim tort atlığım var idi. Onun ölçüsündə kənarlarını kəsirəm ki, rahat olsun. Bişdikdən sonra mənə çətin gəlir onu bölmək. Çünki
xırt-xırtlı olur deyə, bir qədər bərk olur deyə bölünə bilir yuxalar. Ona görə mən əvvəlcədən belə kəsirəm və kənarından çıxan hissələri tortu bəzəmək üçün istifadə edirəm xanımlar. Gördüyünüz kimi sobanı da əvvəlcədən mütləq 200 dərəcədə qızdırmaq lazımdır. Soyuq sobaya qətiyyən qoymaq olmaz. 3-4 dəqiqə ərzində bişir xanımlar və bütün yuxaları çəngəllə deşdəkləyirik ki, yuxalar bişib eybəcər vid almasın, yəni şişməsin. Ona görə deşdəkləmək lazımdır mütləq. Bir-bir yuxaları 3-4 dəqiqə ərzində bişirmək lazımdır. Bişirərkən kənara ayrılmayın. Çünki tez çox qızara bilir. Mənim yuxamın biri ayrılmışdım. Yanmadı, amma bir qədər qızardı. Sonda tortun tərkibində görəcəksiniz. Yalnız biri o cür oldu. Gördüyünüz kimi daha sonra bir-bir yuxaları bişən Napolyon korjularını kremləyirik və korjuları xanımlar onu da qeyd edim ki, heç olmasa 2-3 saat saxlayın ki, yaxşıca soyusun, özünü tutsun, daha sonra kremləməyə başlayırsınız. Sonuncu, 10-cu qatı üstündən bir qədər basıram ki, hər tərəfi bərabər şəkildə eyni olsun xanımlar. Üzərini, kənarlarını yaxşıca kremləyirik və kənarlarından çıxmış qızaran hissələri bir klokun içərisinə tökürəm, oxlov vasitəsilə onu əzirəm. Çox xırda olmamalıdır Napolyonun üzərindəki ovuntular, yəni çox toz şəklində olmamalıdır, bir qədər irili olmalıdır. Üzərini, kənarlarını indi görəcəyiniz şəkildə bəziyirəm xanımlar. Bəziləri kənarlarını bəzəmir, yəni o cür görüntü xoşlarına gəlir. Siz istəsəniz kənarlarını o xantı ilə bəzəməyə də bilərsiniz. Mən o cür xoşlamıram, bəyənmirəm, ona görə kənarlarını da bəziyirəm xanımlar. Əgər zavarına krem olmadan təkcə yağlı kremlə etsəniz Napolyon korjularını, onda çox bərk alınır, nə kəsmək olur, nə rahat yemək olur. Onu da qeyd edim ki, xanımlar, mənim hazırladığım bu reseptlə mən ən azı 15 dəfə, 10-15 dəfə ən azı təxminən deyirəm, 10-15 dəfə dəqiq yadımda deyil, bişirmişəm. Nə çox yumşaq palçıq kimi alınır, nə də çox bərk alınır ki, o dərəcədə ki, hətta kəsmək belə çətin olur onu. Orta bərklikdə, xırçıltılı, nisbətən yumşaq, yəni nə çox yumşaq, nə çox bərk Napolyon tortu alınır. Dəfələrlə sınadığım, bişirdiyim reseptdir xanımlar. Siz də bişirsəniz, inşallah ki, peşman olmazsınız. Çox gözəl, dadlı tort alınır. Tortu bəziyirəm və 2-3 saat ən azı və yaxud siz istəsəniz, səhər hazırlayıb axşamadək və ya axşamdan hazırlayıb səhərədək qoyun tort özünə gəlsin, korjlar kremi canına çəksin, tort da gəlsin. Dərhal yemək məsləhət görmürəm xanımlar. Xəmiri üçün bir daha qeyd edirəm, ərzaqlar mütləq soyuq olmalıdır, krem üçün isə mütləq otaq temperaturunda olmalıdır. 26 santim ölçüdə, haradasa 2 kilo 800, 2 kilo 900 ölçüdə tort alınır xanımlar. İnşallah ki, hər biriniz üçün faydalı olar, yararlanarsınız. Hazırlayacaq olanlara əvvəlcədən nuş olsun deyirəm. Sonradakı izlədiyiniz, bəyəndiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm xanımlar.